1920-ci ilin martına qədər baş nazir vəzifəsində çalışmışdı. Aprel çevrilişindən sonra parlamentin axırıncı iclasından qayıdıb ailəsi ilə son görüşündə "Fələh məni çox yüksəltdi, fəqət indi mən dünyanın ən bədbəxt insanıyam" söyləyib. Həmin ilin may ayının əvvəllərində ölkədəki xaos və özbaşınalıqdan istifadə edənlər tərəfindən müəmmalı şəkildə qətlə yetirildi. Bugün sizlərə Azərbaycan Xalq Cümhuriyyətinin şanlı mücahidi Nəsib bəy Yusif bəyli haqqında danışacağım. Azərbaycanın görkəmli dövlət və siyasi xadimi Nəsib bəy Yusif bəyli Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən və hökumət başçılarından biri olub. O, 1881-ci ildə Gəncə şəhərində ziyalı ailəsində anadan olub. Orta təhsilini Gəncə gimnaziyasında alıb. Gəncə klassik gimnaziyasını bitirdikdən sonra 1902-ci ildə Odessa Universitetinin hüquq fakültəsinə daxil olan Nəsib bəy Yusif bəyli təhsil almaqla bərabər həm də Milli Azadlıq Hərəkatına qoşulub. Azərbaycanlı tələbələrin həm yerlilər təşkilatının rəhbərlərindən birinə çevrilib. Universitetdə baş verən hadisələrə görə tədris ocağı bağlanır. Fəal tələbələr ciddi təqiblərlə üzləşirlər. Beləcə, Nəsib bəy Yusif bəylinin təhsili yarımçıq qalır. O, çar xəfiyyələrinin təqibindən yaxa qurtarmaq üçün 1906-cı ildə Qırımın Baxçasaray şəhərinə köçüb. Böyük tatar mütəfəkkiri və publisisti İsmail bəy Qaspıranlının Tərcüman qəzetində çalışmağa başlayır. İctimai-siyasi mövzulu məqalələri ilə oxucu auditoriyası qazanan Nəsib bəy Yusif bəyli Qaspıranlının qızı Şəfiqə xanımla ailə qurub. Bu nikahdan Niyazi və Zəhra adlı iki övladı olan Nəsib bəy buradakı təqiblərdən yaxa qurtarmaq üçün İstanbula köçüb. Publisistik fəaliyyətlə bərabər həm də Türk Dərnəyi cəmiyyətinin təşkili ilə məşğul olub. 1909-cu ildə İstanbuldan Gəncəyə geri dönən Nəsib bəy burada Gəncə şəhər dumasında fəaliyyət göstərir. 1911-ci ildə Molla Nəsrəddin jurnalına və qəzetlərə məqalələr göndərmişdir. Bu zaman o, Məhəmməd Əmin Rəsulzadə ilə tanış olmuş və ictimai siyasi fəaliyyətə başlamışdır. 1917-ci ildə Nəsib bəy Türk Ədəmi Mərkəziyyət Partiyasını yaradır. 1917-ci ilin aprelində Bakıda keçirilən Qafqaz və həmin ilin mayında Moskvada keçirilən Rusiya müsəlmanları qurultayında iştirak edib. Rusiya Müəssələr Məclisinə Gəncədən üzv seçilən Nəsib bəy Yusif bəyli 1918-ci ilin aprelin 22-sində elan olunan Qafqaziya Demokratik Federativ Respublikasının Xalq Marifi Naziri təyin edilib. Həmin ilin mayın 27-sində Tiflisdə yaradılan Milli Şuranın üzv seçilən Nəsib bəy Fətəli xan Xoyskinin təşkil etdiyi hökumət kabinetində də məhz Xalq Marif və Dini Etiqad Naziri vəzifəsini icra edib. 1918-ci ilin mayın 28-də Azərbaycan Milli Şurasının Tiflisdə keçirilən iclasında Azərbaycanın dövlət müstəqilliyi haqqında akt, İstiqlal bəyannaməsi qəbul edilib. Yusif bəyli İstiqlal bəyannaməsini imzalayanlardan və müstəqilliyin lehinə səs verən 24 Milli Şura üzvündən biri olub. Nəsib bəy nazir olduğu zamanlarda ölkədə bir çox yeniliklərə imza atıb. Nazirliyin həyata keçirdiyi ilk tədbirlərdən biri Azərbaycan dilinin dövlət dili elan edilməsi olub. Nəsib bəy Yusif bəylinin təqdimatı ilə hökumət 1918-ci ilin avqustunun 28-də Azərbaycan məktəblərinin milliləşdirilməsi haqqında qərar qəbul edib. Fətəli xan Xoyskinin rəhbərliyi etdiyi hökumət istifaya gedəndən sonra yeni hökumət təşkil edən baş nazir Nəsib bəy Yusif bəyli Daxilişlər Naziri vəzifəsini də icra edib. 1920-ci ilin martına qədər dünyanın böyük dövlətləri Azərbaycanın istiqlaliyyətini tanıyıb, çox milli ordu formalaşdırılıb. Nəsib bəyin təklifi ilə Azərbaycan Dövlət Universiteti, indiki Bakı Dövlət Universiteti açılıb. 100 nəfər Azərbaycanlı gənc xaricdə oxumağa göndərilib. Torpaq islahat haqqında qanun layihəsi hazırlanıb. Azərbaycanın milli pulu dövriyyə buraxılıb. Yusif bəylinin başçılıq etdiyi hökumət, Denikin qüvvələrinin xaricdən, Bolşeviklərin isə daxildən törətdikləri təhlükələrlə qarşılaşdı. Nəsib bəyin baş nazir olduğu dövrdə Azərbaycan xalqının tarixində ən mühüm hadisə 1920-ci ilin yanvarın 11-də Azərbaycanın istiqlaliyyətinin böyük dövlətlər tərəfindən de facto tanınması oldu. Diplomatik əlaqə yaratmaq haqqında Azərbaycan hökumətinin bütün təkliflərini cavabsız qoyan Sovet Rusiyası tərəfindən təhlükənin artdığı və işğal üçün zəmin hazırlayan daxili qüvvələrin fəallaşdığı şəraitdə Yusif bəylinin başçılıq etdiyi ikinci hökumət 1920-ci ilin martın 30-da istifa verməyə məcbur oldu. 1920-ci ilin aprelin 27-sində Bakının Sovet Rusiyasının 11-ci ordusu tərəfindən işğalından sonra Nəsif bəy Yusif bəyli keçmiş həyat yoldaşı Şəfiqə xanımın evinə gedərək cibində olan axırıncı pulları stolun üstünə qoyub
və öz doğma uşaqlarını qorumağı xahiş edib. Yusif Bəyli Gürcüstana gedərkən Kürdəmir qəzasında bolşeviklər tərəfindən öldürülüb. Bu hadisə bir müddət gizli qalıb. Qatillər cinayətin gizli qalmasından istifadə edərək Nəsib bəyin adından saxta məktub düzəldib və onun dəqiq imzasını çəkmək yolu ilə bir neçə dəfə onun Gəncədə yaşayan böyük qardaşı Həmid bəy Yusif bəylinin ünvanına məktub göndəriblər. Nəsib bəyin adından bir neçə dəfə göndərilən bu saxta məktublarda güya onun İstanbulda dilənçi halına düşdüyü və öz böyük qardaşından pul yardım istədiyi qeyd olunub. Qardaşının qətlindən xəbəri olmayan Həmid bəy qohum-əqrabadan pul yığaraq məktub gətirən canilərə vermişdir ki, İstanbulda yaşayan Nəsib bəyə çatdırsınlar. Bu dövrdə Şəfiqə Qasparalı iki uşağını götürərək İstanbula gedib və orada Nəsib bəyi axtarıb. Lakin Azərbaycanlı mühacirlərdən Nəsib bəyi İstanbulda görən bir nəfər də tapılmayıb. Adi bir təsadüf nəticəsində İstanbulda olan Nəsib bəyin sürücüsünə rast gəlib. O, Nəsib bəyin keçmiş həyat yoldaşına onun Kürdəmir qəzasında Kür çayının yaxınlığında öldürüldüyünü söyləyib. Həmin əhvalatdan sonra Şəfiqə xanım Gəncədə yaşayan Nəsib bəyin böyük qardaşı Həmid bəyə məktub yazaraq onun qardaşının İstanbula gəlib çıxmadığını və Kürdəmir qəzasında həlak olduğunu bildirib.